Rusiya və Belarus sərhədləri yaxınlığında 32 minə yaxın NATO əskəri, minlərdən çox zirehli texnika, 235 təyyarə və helikopter yerləşdirilib. Aparat Rashodovdan xəbər verir ki, bunu Belarus lideri Aleksandr Lukaşenko bildirib. Güc strukturlarının rəhbərləri ilə görüşdə o, həmçinin əlavə edib ki, 3-cü dünya müharibəsi ehtimalı ilə bağlı qorxuları əsasız hesab edir.